Bakının Suraxanı rayonu Binə qəsəbəsində özünü icra hakimiyyətinin işçisi kimi təqdim edən Nariz adlı şəxs bir qrup mülkü geyimli şəxslə gəlib vətəndaşın tikdiyi, hətta üstünü belə bağladığı evi söküb. Azinformaza şikayət edən vətəndaş bildirir ki, tikintiyə icazə yoxdursa, onda niyə ətraf evlərlə doludur? Evi tikəndə buna mane olardılar. Hazır tikilini sökmək üçün məhkəmənin qərarı olmalıdır. Buna məhəl qoymadılar. Əminəm ki, yeni təyin olunan icra başçısı Adil Əliyevin Arizvolunun dəstəsinin əməllərindən məlumatı yoxdur. Onlarla bağlı mütləq mənada hüquqi ölçü götürülməlidir, deyə şikayətçi etirazında bildirib. Xatırladaq ki, Suraxanı ərazisində bütün tikinti və söküntü işlərinə Ariz adlı şəxsin baxdığı iddia olunur. Videoda da göy kostyumlu telefonla danışan şəxsin Ariz olduğu qeyd olunur. Beləliklə, icra başçısı dəyişsə də, Əziz Əzizovun əlaltıları hələ də köhnə qayda ilə işləyir. Ümid edirik ki, Adil Əliyev məsələyə münasibət bildirəcək. Burda da. Baxın, gəlb gör nə edirlər. Malı mülkü sökürlər. Baxın. Niyə belə adam döyürlər, adam bastırırlar. Baxın hələ, baxın. Niyə vırırsınız ki bizi? Kimi? Bizi. Biz vırırsınız bizi. Baxın görün nə döyürlər mənə qardaşım. Belə bir şey olur siz. Belə bir şey olur, bax hələ bir tərəfdə döyür. Biri oradan çıxar. Durun bir dəqiqə. Yaxşı. Siyop budur. Sökülürlər, qoyulurlar. Gör nə günə qoyulur. Ne tane? Bu telefonu da uçak edete yoğra. Jurnalist değilim ben. Boğazım olan şeyi ben saçlam. Bak, şöyle necine koydular buralar. Şiferiz aldı, gör ne kadar az yaz gelirler. Baxın. Şiferi əlirlər, şiferi qırırlar, baxın. Bitili evi gəlib sökürlər burada. Qanun vardır ki, xalqın yaşayış məntəqəsini gəlib sökərlər. Adam gəlib kilodan canı qutarır, gəl, bax, burada durublar başımızın üstündə evi sökürlər. Baxın, yıxdılar, qoydular yerə. Sökün, ləbə, sökün, görək, ləbə. Başdan sökün. Jurnalist deyiləm, çəkiləm mən.